Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Lentazın bir sual, bir cevap rubrikasında növbəti mövzu ünvanlı dövlət sosial yardımın təyin edilməsi ilə bağlıdır. Maraqlıdır. Görəsən, ünvanlı sosial yardımın təyin edilməsindən hansı halda imtina edilir? Lentaz xəbər verir ki, 7 halda ünvanlı dövlət sosial yardımının təyin edilməsindən imtina edilir. 1. Ərizə bəyannamədə qeyd edilmiş məlumatların yoxlanılması zamanı məlumatlarda uyğunsuzluq aşkar olunduqda. 2. Sosial yardım üçün müraciətdən əvvəlki ardıcıl gələn 12 ay ərzində ailənin orta aylık gəliri hər bir ailə üzvü üçün ehtiyac meyarının məzmusuna bərabər və ya ondan yuxarı olduqda. 3. Sosial yardım üçün müraciətdən əvvəlki ardıcıl gələn 12 ay ərzində Respublika üzrə təsdiq edilmiş yaşayış minimumun 12 mislindən çox məbləğdə alqı satqı etdikdə. 4. Ailənin mülkiyyətində və ya istifadəsində nəqliyyat vasitəsi olduqda. 5. Ailənin əmək qabiliyyətli işləməyən üzvü Nazirliyin tabiliyində Dövlət Məşğulluq Agentliyinin struktur bölməsi tərəfindən təklif olunmuş iki münasib işdən imtina etdikdə. 6. Ailənin adam başına düşən kommunal və rabitə xərclərinin cəminin orta aylık məbləği ölkə üzrə təsdiq olunmuş yaşayış minimumun 15%-nə bərabər və ya ondan yuxarı olduqda. 7. Ailənin mülkiyyətində müxtəlif ünvanda 2 və daha çox eyni təyinatlı daşınmaz əmlak olduqda.